Salam hörmətli radio dinləyiciləri, Muğam Dünyası verilişinin növbəti sayında sizlərin hər birinizi salamlayırıq. Həmişə olduğu kimi ənənəmizə sadiq qalaraq, bu gündə Muğam Dünyası verilişini Vahid müəllimlə aparacaq. Vahid müəllim bildiyiniz kimi Naxçıvan Musiqi Kollecinin Muğam sinifinin müəllimidir. Vahid müəllim, mən də sizi salamlayıram. Siz də buyurun, hörmətli dinləyicilərimizi salamlayın. Hər vaxtınız aydın olsun, hörmətli radio dinləyicilərimiz. Ənənəvi olaraq biz həmişəki kimi adət ənənəmizə uyğun bir tərzdə bu gündə sizə bizim zəngin varlığımız olan muğamlarımız haqqında geniş məlumatlar verir. Bəli, hörmətli dinləyicilərimiz, Azərbaycan muğamları həqiqətən də özünün dolğunluğu, fikir baxımından, istər ifaçılıq üslubu baxımından digər xalqların musiqisindən kəskin surətdə fərqlənir. Biz verilişlərimizdə artıq iki məqam, rast və şur məqamını bitirdik. Bugün isə Azərbaycan xalqına çox doğma əziz olan ana laylası kimi bildiyimiz Seycah ladından, yəni Seycah məqamından söhbət açacağıq sizə. Vahid müəllim Seycah məqamında, Seycah ladında olan muğamları hörmətli dinləyicilərimizə çatdıraq. Seycah muğamı, Seycah məqamı özündə bir neçə muğamımızı birləşdirir ki, bu məqama da aid olan muğamlarımız haqqında istərdim hörmətli radio dinləyicilərimizi məlumatlandırım. Bunlardan birincisi Zabul Seycahdır. Görkəmli sənətkarımız, böyük tarzənimiz Bəhram Mansurov belə söyləmişdi ki, Zabul dəstgahında geniş şöbələrdən olan Seycahın xanəndələrimiz ayrılıqda müstəqil muğam kimi oxumuş və onun variantlarından yaratmışdılar. Seycah muğamı, Seycah ladı ən çox Azərbaycanda geniş yayılmış, ana laylası qədər doğma olan bir muğamdır. Bu qeyd etdiyimiz məqamda da bizim Zabul Seycah, Mirzə Hüseyn Seycahı, Xaric Seycah, Haşim Seycah ifa olunur. Haşim Seycah bildiyiniz kimi tarın sol pərdəsində ifa olunur. Bu da bizim gözəl xanəndəmiz olmuş Haşim Kələntərlinin ifasında gözəl alındığına görə elə o Seycah onun adı ilə bağlı olur. Ondan sonra bizim Seycah məqamında olan, yəni Seycah pərdəsində olan bir çox muğamlarımız var ki, onlardan biz verilişimizdə danışmışıq. Yəni Şikəstəyi Fars biz şöbəsini həmişə Seycah ladında olduğunu hörmətli dinləyicilərimizə xatırlatmışıq. Vahid müəllim, bu Zabul Seycah muğamının əsasən səs olaraq iki qismə ayrılır. Yəni Pəsxan və Zilxan xanəndələr. Əsasən Pəsxan xanəndələrin ifasında Zabul muğamı daha çox ifa olunubdur və gözəl də alınır. Bəli, muğamın gözəlliyi ordadır ki, bu muğamda Pəsxan xanəndələrimiz Zil Zabula qədər ifa edib, Zabula ayaq veriblər. Yəni muğamda bu mümkündür. Amma muğam bütövlükdə bütöv hissələri ilə olmalıdır ki, o da həm Zilxan, həm də Pəsxan xanəndələrinin hər əsinin öz potensialına görə ifa olunur. Hər bir muğamda olduğu kimi ilk öncə bütün muğamlarda bərdaş ilə başlayırıq. Bərdaşdan sonra maye zabul, yəni manəndə müxalif, bu biz Mirzə Hüseyndə də ifa edirik, Zabulda da ifa edirik, Çahargah muğamında da ifa edirik. Baxın, gün bir müxalif hissəsi, bu müxalif köşəsi neçə muğamlarımızda ifa olunur. Manəndə müxalif, sonra yəni muğamın əsas Seycah pərdəsinə düşürük ki, orta Seycah deyilir, Zabulda bu. Sonra ardıcılaşır Zil Zabul, manəndə hisar, manəndə müxalif və Seycaha ayaq veririk. Vahid müəllim, bu fikirləriniz üçün sizə bir daha minnətdarlıq edirəm. Söhbətimizdən məlum oldu ki, bugünkü verilişimiz Seycah məqamında, Seycah ladında olan gözəl bir muğam, Zabul Seycah muğamı haqqında olacaq və Vahid müəllim onların bu muğamın cuşəsini və onun şöbələrini hörmətli dinləyicilərimizin nəzərinə çatdırdı. Vahid müəllim, mən istəyərdim ki, Hacı Baba Hüseynov məktəbinin layiqli davamçısı, canlı qarifey, həqiqətən də, yəni əruz vəzninin gözəl bilicisi, muğamlarımızın gözəl bilicisi Hacı Aqil Məlikovun ifasında biz Zabul muğamının bərdaş və maye şöbələrini hörmətli dinləyicilərimizə təqdim edək. Bu ifanı təqdim edəməmişdən qabaq mən xatırladım ki, Hacı Aqil Məlikovun girişdə ifa etdiyi təsnif isə mərhum sənətkarımız Hacı Baba Hüseynova məxsusdur. Ey gülü yahmay
dərdimə dərman ol şini dinləblər dərdimə dərman ol şini dinləblər au şini ey zarin au şini ey zarin barxini sen yanda dün ol çaman zavrin ey keman yan ebruyun hem özüyeyi hoş bulur taşların canama her biri bir kancar taşların canama her biri Money, yeah, yeah.
Eşk divanesi yem yem Dişeler olmuş semeni yem yem Rişteyi Eşk ile zencirlenip nakli tanıyım Aman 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 İşleri hangur bedeniyem Giriyor düzeli basim budur alsam kefeniyem Her mecaz ehline aşık demek olmaz eydim Her mecaz ehline aşık demek olmaz eydil Eşk sahiplerine can gerek olmaz eydil Her yanan ateşem Her yanan ateşe pervane tek olmaz ey dil Canı canan dilemiş vermemek olmaz ey dil Ne niza eyleyelim Ol ne senindir ne benim Dilemem qeyd dəmin tovqindən Can xilasın diləməm qeyd dəmin tovqindən Xoşdur uşaqə bəla riştəsi məşuqindən Qaynaşır şişəy qəlbim Qaynaşır şişəy qəlbim ələmin zovqindən Daşdələr ahım oxuyum şəhdiləbin şovqindən Nola zəmbur evinə bənzəsə beytül həzənim Aman yana cavarıyım Aşıqəm şöhrət yeşkimdə cünuniyyət dünür Aşıqəm şöhrət yeşkim də cünuniyyətdir Aləmi eşqdə quşyarılıqən qəflətdir Vərtəyim, vərtəyi fəqr xirət Dərd-ü qəmi möhnədir Tovqi zənciri cünun dairəyi dövlətdir Mərəbə kim məni ondan çıxaraya zəf itənim Ey əziz məni
pür xətəri eşqdə heyran gəzərim. Vadi tür xətəri eşqdə heyran gəzərim. Həmdəmim ahu fəqan zəmzəməy nalələrim. Ağlaram göz buludundan töşülər eşqi tərim. Ağlaram göz buludundan tökülər eşqi tərim. Eşqi divanəsiyəm seyli silişkisrə yerim. Bir hübabəm ki həvadən doludur pirəhənim. Ey salan eşqə mənim, min qəmə yarım sənsən. Ey salan eşqə mənim, min qəmə yarım sənsən. Lohi qəlbimdə mənim, lohi qəlbimdə mənim, nəqşini yarım sənsən. Gülşəni ömrüm ara, lalə yüzarım sənsən. Bülbülü qəmzədə yəməm, bağı baharım sənsən. Dəhəni qəddürüxün, qünçə büsər büsəmə mənim. Ey şəfayim, ey şəfayi deyiləm aşıqı hər əyyarin. Can fədayəm, can fədayəm, rəhi eşqində fəqət əxyarin. Yaxsa da başıma tiğ istəmi əxyarin. Edəmən tərgifi zuli sərküyin yarin. Vətənim dünyədür, vətənim dünyür, vətənim dür vətən. Yəni məmən əməbən, yan, yan, yan. Canım əməbən, yan, əməbən, əmən eyyəyəyəyəy. Bədəd əməbən, əməbən, əmən, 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 yan, yan, eyyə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 
Ezinem meze qanni Ezinem meze qanni mey qanni meze qanni Qorxuram qərb öləm yurdumda gəzə qanni Ezinem yara yerim Ezinem yara yerim sızıldar yara yerim Nə səndə ox tükənməz nə məndə yara yerim Can aman aleyda abadamanay Su gelir lüllendirir Su gelir lüllendirir Bahçanı lüllendirir Su gelir lüllendirir Su gelir lüllendirir Bahçanı lüllendirir Aşıqdə taqsır yoxdur, eşq özü dilləndirir Aqildə taqsır yoxdur, onu eşq dilləndirir Su gəlir axaya axaya, su gəlir axaya axaya Tökülür bizim arxaya Gəlir axaya xan, su gəlir axaya xan Tökülür bizim arxa, gizlində bir yar sevdim Aşikar oldu xalqa, gizlində bir yar sevdim Aşikar oldu xalqa, bu gələn yara bənzər Əlimdə nara bənzər Gələn yara bənzər, əlimdən ara bənzər Bu yandan kölgə düşdü, sevdiyim yara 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 bənzər
Hörmətli dinləyicilər, biz Hacı Aqil Məlikovun ifasında Zabul muğamının Bərdaş və Maye şöbələrini sizlərə təqdim etdik. Vahid müəllim, növbəti şöbəni siz bayaq adını qeyd etdiniz, manəndi müxalif şöbəsidir ki, manənd sözünün mənası da bildiyiniz kimi oxşar, bənzər deməkdir. Müxalif də xaric, kənar, bənzər. Bəli, indi biz Çağırcaq muğamının haqqında olan verilişimizdə onu qeyd edəcəyik. Yəni, Çağırcaq muğamında müxalifdir, amma Secahlı adında olan muğamlarda isə manəndi müxalif. Yəni, tam müxalif deyil, müxalifə bənzər. Buyurun, Vahid müəllim, bu şöbələr haqqında hörmətli dinləyicilərimizə məlumat verək. Manəndi müxalif, müxalifə bənzər. Biz onu müzəşində də ifa edirik. Müzəşini, yəni bərdaşlı kimində ifa edirik. Və Zabul muğamında bərdaş mayədən sonra ifa olunan bir hissədir. Qeyd etdiyimiz kimi, muğamların hər birində, bu muğamlar görün bizim böyük qarifelərimiz, hər zaman adını belə fəxrlə, qürurlə qeyd etdiyimiz xanəndələrimiz, Cabbar Qaryağdıoğlumuz, Seyid Şüşünskimiz və s. və ilaxır. Bunların hamısı necə formalaşdırıblarsa, baxın, manəndi müxalif, müxalifə bənzər. Həm Zabulda, həm Müzəfsəndə biz onu qeyd edirik, uyufa edirik ki, bunlar vardır. Sırf müxalif ancaq Cahargah adına, Cahargah muğamına o məqama aid olan bir hissədir. Böyük şairimiz Səməd Vurğun Zabul haqqında belə bir yenə Zabul Seycah, yenə ona alə bir qaranlıq çökür qəlbə xəyalı, nə qədər yaralı barmaqları var, belədir sevdaya düşər olanlar. Bəzən də gecələr səhərə qədər, dinib danışdıqca o sarı simlər, xəyala qərq olur bütün asiman, böyük yaranmışdır əzəldən insan. Yəni, baxın, görün bizim muğamımızı, bizim böyük şairlərimiz hansı səviyyədə, hansı gözəllikdə təsvir edirlər. Seycah muğamında, indi qeyd etdiyimiz bu Seycah adında, Seycah məqamında olan muğamlarımızda sevgi, məhəbbət emosiyası vardır ki, bu da ki, dinləyicidə bilavasitə ona maraq, ona qulaq asmaq hissi var ki, yəni ki, mən bu muğamı ifa edirəm, sizin də mənə qulaq asmaq vacibdir. Mən istəyərdim ki, elə adlarını sadaladığımız, yəni manəndi müxalif şöbəsini və ardıcıllaşan Seycah şöbəsini bir daha xatırladım. Bu Seycah, Orta Seycah adlanır. Yəni tarda mi pərdəsində ifa olunur Orta Seycah. Bunu da biz hörmətli xanəndəmiz Azərbaycan Respublikasının çox dəyərli bir xanəndəsi olan Razif Şirovun ifasında biz təqdim eləyəcəyik manəndi müxalif və Seycah. Senin kaya gözelim can olabilmez. Tilgada senin kaya gözelim can olabilmez. Ahlakı güzel sevgili canan olabilmez. Fakir eylemesin. Eyləməsin öz gülü ilə bülbül şeyda. Bir gün hələ də sən kimi xəndan ola bilməz. Ama yan, yan, anam, yan. Fəda yadam, yan, yar, yar, yar. Getirim gündə təbiyyət. Millərcə gözəllər getirib gündə təbiyyət. Amma sənə bənzər gözəl insan ola bilməz. Sən tərbiyədə yüzdə bir başqa gözəlsən.
sen terbiyədə Yüzündə bir başqa gözəlsən Yan rəftar nə yaxlaq mən oxsan ola bilməz Bu hüsnü ilə çoxlar səni istər sevəyə gün yer Bu hüsnə çoxlar səni istər sevəyə gün yer Vahid kimi Əşkində gəzəl xan ola bilməyəz Yar belin incəy, ləvlərin gönçəm Yar belin incəy, ləvlərin gönçəm Aşıq izarın sevdası sənsən Aşıq izarın sevdası sənsən Bir göyərçin sən, keri çinçin sən Bir göyərçin sən, keri çinçin sən Güllü gülzarın sevdası sənsən Güllü gülzarın sevdası sənsən Xoşdu gəlişin, şoxdu gülüşün Xoşdur gəlişin, şoxdur gülüşün Canalın aşıqdan tərla yürüşün Səfalı yöndünün, canalı sənsən Səfalı yöndünün, canalı sənsən Səfalı yömrünün, canalı sənsən Səfalı yöndünün, canalı sənsən Görəndən bəri səni əytəriyəm Görəndən bəri səni əytəriyəm Məftunum olub divanə köylüm Hər sən gələndə, nazlı güləndə Həsrətlə çıxır seyranə köylüm Hər sən gələndə Nazlı güləndə həsrətlə çıxır seyranə köylüm Həsrətlə çıxır seyranə köylüm Həsrətlə çıxır seyranə köylüm Həsrətlə çıxır seyranə köylüm Şəhradır gözüm şiirin sözüm Ay, bəs indi necə bir bağlıyım, mən o dildarına
şey yoktu bize yesen yaman. Hörmətli dinləyicilərimiz, biz Razi Şirovun ifasında Manəndi Mixalif və Seycah şöbələrini sizlərə təqdim etdik. Növbəti ardıcılaşan şöbə isə Zil Zabul şöbəsidir. Adından da göründüyü kimi bir oktava bəmdə ifa olunan muğamın bir oktava zilində ifa olunduğuna görə, yəni Zil Zabul adı daşıyır. Vahid müəllim, istəyərdim ki, elə Zil Zabul muğamı haqqında hörmətli dinləyicilərimizə məlumat verək. Zabul məkan adı, Zabul vilayət adı ilə bəllidir. Zabul muğamı da ən çox şərq aləmində ifa olunur. Böyük sənətkarlarımızdan biri qeyd edir ki, Seycah muğamı ifa cəhətdən təkamül tapmışdır, yüksəlişə çatmışdır sırf Azərbaycanda. Biz hər zaman qeyd edirik, muğam bütün ümumi şərq məhsulu, şərq malıdır. Mən istəyərdim bir iki kəlmə Zabul muğamının məşhur ifaçıları haqqında söhbət açaq. Deməli, bizim gözəl sənətkarlarımızdan, karife sənətkarlarımızdan sonra bunların gözəl ifaçılarından biri olubdur Ağabalı Abdullayev və üç sənətkarımız, xanəndəmiz Yaqub Məmmadovun çox gözəl bir Zabulu vardı. Hacı Baba Hüseynov məktəbinin layiqli davamçılarından olan. Mən qeyd edərdim Hacı Aqili, Razi Şükürovu, Hacı Tələti bu Zabul muğamını özünə xas elə bir gözəl variantda, elə bir gözəl məlahətlə ifa ediblər ki, adam inanırsınız hər zaman buna qulaq astıqca təkrar bir də dinləmək niyyətinə düşür. Ona görə dedim ki, Zabul muğamında sevgi ehtirası vardır ki, bu hər zaman insanı cəlb edir. Mən elə istəyərdim ki, hörmətli dinləyicilərimizə Zil Zabul şöbəsini Naxçıvan Muğam Məktəbinin yetirməsi 4-cü televiziya muğam müsabiqəsinin qalibi Sərxan Bünyazadənin ifasında təqdim edək. Thank you.
aman hesab etmeden aman aman dinləyicilərimiz, biz Zil Zabul şöbəsini Sərxan Bünyadzadənin ifasında sizlərə təqdim etdik. Vahid müəllim, burada ardıcılaşan növbəti bir hissə artıq muğamlarımızın bir-biri ilə əlaqəli, yəni sintez şəklində olduğunu bir daha sübut etdirən bir şöbədir. Yəni çağırcaqla adına sırf məxsus olan bir şöbə Zil manəndi Hisar şöbəsidir. Hasar sözünün mənası Hisar yazılır, Hasar, Səd. Muğamlarımızın da əksəriyyətində yad edili işğalçıdan qorunmaq üçün çəkilən hasar, bənd, bunlar nəzərdə tutulur. Hasar sözünün mənası bundan ibarətdir və onu da siz gözəl qeyd elədiniz. Manəndi hasar, yəni hasara bənzər. Sırf çağırcaq məqamına, çağırcağın bir hissəsi olan bir güşə olduğuna görə burada biz manəndi hasar deyirik. Manəndi müxalif deyirik bunların adına. Bənzər. Bəli, bənzər deyirik. Bizim fəxrimizdir ki, Naxçıvan Muxtar Respublikasından da Azərbaycan muğam müsabiqəsində iştirakına görə Sərxan Bünyadzadəyə minnətdarlığımı bildirirəm ki, bizim hər ikimiz onun müəllimi olmuşuq. Bizim əməyimizi o yüksəklərə qaldırdı. Ağac öz meyvəsi ilə fəxr edir və biz də bu günləri onlarla fəxr etməliyik ki, bizi ümumi Azərbaycan miqyasında, Azərbaycan muğam sevərləri arasında bizi təbliğ edir. Vahid müəllim, Zabul muğamında ardılaşan növbəti hissəni, növbəti şöbəni istərdim ki, hörmətli dinləyicilərimizə xatırladaq. Bayaq adını qeyd elədik. Zil manəndi Hisar və Zil manəndi müxalif şöbələri. Yəni bu xatırladım ki, Zabul muğamının sonuncu şöbələridir. Azərbaycan muğam məktəbinin layiqli davamçılarından biri gənc xanəndəmiz Naxçıvan Muxtar Respublikasının əməkdar artisti Ehtiram Hüseynovun ifasında mən istəyərdim ki, adlarını sadaladığım Zil manəndi Hisar və manəndi müxalif şöbələrini hörmətli dinləyicilərimizə təqdim edək. Thank you.
Bəli, hörmətli dinləyicilər, biz zil manəndi hisar və manəndi müxalif şöbələrini sizlərə təqdim etdik. Xatırladım ki, Zabul muğamının sonuncu şöbələri idi. Vahid müəllim, mən istərdim ki, elə bu məqamda hörmətli dinləyicilərimizlə sağollaşaq. Hər zaman olduğu kimi biz çalışdıq ki, sizlərin ovqatını xoş eləyək. Sizlərə fərəh dolu günlər, uzun ömür, can sağlığı arzulayırıq. Çox sağ olun, mən də Vahid müəllimin fikirlərinə qoşuluram. Bildiyiniz kimi, artıq elimizə, obamıza bahar gəlir. Xalqımıza əmin-əmanlıq, xoş günlər, bol ruzi, bərəkət arzulayıram. Və bu arzularla, bu ümidlərlə sizdən ayrılırıq. Gələn verilişlərimizdə, gələn muğam dünyası verilişində görüşmək ümidi ilə. Xatırladım ki, verilişin aparıcısı Əbülfəz Məmmədov idi.